Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecma'in, ba'isil enbiyâi vel mursalin, khâligis semâvâti vel arazin. Summa s-salâtu ve s-salâmu alâ seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve âlihi ve sellem ve âlihi t-tayyibine t-tahirine l-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in minel ana ila qiyami yevmiddin. İnsan Allah'a tərəf gedəndə müxtəlif maniyələrlə üz-üzə gəlir. İstər bu maniyələr düşüncə maniyələri olsun, suizən kimi, vəsvəsə kimi və istərsə də əməl maniyələri olsun. Əməli maniyələrdən biri ki, insana deyiblər Allaha tərəf gedəndə mane olur insana, o zöhddür. Yəni, Allahdan başqasına bağlanmaq maniyələrdən biridir. İnsan Allahdan başqasına bağlansa, Allaha tərəf gedib çıxa bilməyəcək, seyr eləyə bilməyəcək. Zöhdü məna eləyiblər, deyiblər, insanın aldadıcı malı tərk eləməsidir zöhd. O şey ki, səni aldadır, o şey ki, səni Allahdan saxlayır, o şeyi tərk eləmək zöhddür. Bir malın dalınca qaçır, ona gedib çatanda ki, ona çatmaq üçün nə qədər zəhmət sərf eləmişdi, nə qədər günlərin, ayların sərf eləmişdi, vaxt sərf eləmişdi, gedib ona çatanda deyirlər ki, yox, bu sənin deyil, sən buna məxsus deyilsən. Sənə ancaq qaçmaq qalıb, sənə ancaq vaxtıvı sərf eləmək qalıb, səni yorub, amma o sənə qalmayacaq. Zöhd budur ki, bunu tərk eləyəsən. O şey ki, sənə qalmayacaq, o şey ki, ancaq ondan sənə, onun arxasıca qaçmaq qalacaq. Zöhd budur ki, o şeyləri tərk eləmək. Bəzi alimlər zöhdü tərk eləmək kimi məna eləyiblər. Amma bəziləri deyiblər ki, zöhd tərk eləmək deyil. Zöhd rəğbətsiz olmaqdır. Tərk eləmək onun müqəddiməsidir. Onun əvvəli, başlanğıcı tərk eləməkdir. Amma bütünlüklə tərk eləmək deyil zöhd. Zöhd hər hansı bir mövzuya, o şey ki, Allahdan səni saxlayır, ona qarşı rəğbətsiz olmağa deyirlər. Zöhdün mənası budur ki, insan ürəyində olan bağlılığı qırsın. O ürəkdən qırılmasa, zöhd baş tutmayacaq. Mümkündür sən zahirdə bir şeyi tərk eləmisən. Amma qəlbində ona olan bağlılıq qalıb. O sınmayıb. Sən zahirdə tərk eləmisən onu. Bu zöhd olmur. Zöhd budur ki, qəlbindən qırıb atasan ona, ona olan bağlılığı. Rəğbətsiz olasan ona qarşı. Məsələn, adam var, dünyanın həsrəti ilə yaşayır. Həsrət çəkir dünya malına. Birinin maşının görür, həsrət çəkir. Birinin işin görür, həsrət çəkir. İnsanların yaşayışına baxır, həsrət çəkir ki, kəş məndə də belə olaydı. Amma zahirdə nədir? Zahirdə dindardır. Zahirdə namaz əhlidir, oruc əhlidir. Şəriətə halal haramına əməl eləyir. Amma qəlb həsrət içindədir. Qəlb həsrət çəkir. Zöhd budur ki, dünya ləzzətlərini gərək qırasan qəlbindən. Onlara qarşı rəğbətsiz olasan. İmam Musa Kazım əleyhissalam buyurur, məsəl-i dünya, məsəl-i ma'il bəhr. Dünya, buyurur, dəniz suyuna bənzəyir. Kulləmə şəribə minhul ətşan. Susuz adam ondan nə qədər içsə, susuzluğu artacaq.
Çünkü deniz suyu insanın zahirde su olsa da, ama insanın susuzluğunu yatırtmak kimi bir kabiliyeti yoktu. O ancak senin susuzluğunu biraz da artırabilir. Ve imam buyurur, dünya şor su kimidir. Adam susuz diyende gerek şirin su içsin. Şirin su içsen doyarsan. Ama şor su içse susuzluğu biraz da çoğalacak. İçtiyice artacak. Dünya belədir. İmam buyurur, dünya belədir. Bir insan məqamperestdir. İstədiyi məqam ki var, o məqamı gedib əldə eləsə, onun məqamperestliyi biraz da artacak. Azalmayacak. Çünkü dünya belədir. İnsan şöhrətperestdir. O istədiyi şöhrəti əldə eləyəndə şöhrətperestliyi biraz da artacak. Ondan da çox şöhrət istəyəcək. O şöhrət yangısı çoxalacaq onu əldə elədikcə. Pul pərəstdir, pulu çoxaldıqca, pulu artdıqca, pula olan məhəbbəti, pula olan istəyi biraz da artacaq, azalmayacaq. Elə başa düşməsin ki, pul pərəst insan pulu əldə elədikcə, onun pula olan yangısı sönəcək. Əksinə biraz da şiddətlənəcək. Şəhvət pərəst belə. Hər vasitə ilə gedib şəhvətin təmin elədikcə, əvvəlkindən də çox həddə olacaq onun şəhvəti. Əvvəlkindən də çox tələb eləyəcək o şəhvət ondan. Çünki şor su kimidir. Verdikcə o əvvəlkindən çox istəyəcək. Quran buyurur, Həzrəti Yusif ki, qardaşları apardılar, onu satdılar. Bilirsiniz, Həzrəti Yusif ucuz qiyməti satmışdılar. Quran orada zöhdü tərk eləmək kimi göstərir, göstərmir. Zöhdü rəğbətsiz olmaq kimi göstərir. Allah buyurur, və kanu fihi minəz zahidin. Ona qarşı, Yusifə qarşı qardaşları çox rəğbətsiz idilər. Nəinki tərk eləmişdilər? Tərk eləmək yox, rəğbətsiz olmaq. Rəğbətsizliyə çatmaq üçün tərk eləmək lazımdır əvvəldə. Məsələn, mən istəyirəm bir ləzzətli yeməyi, yeməyə qarşı rəğbətsiz olum. Onun müqəddiməsi, başlanğıcı budur ki, o xörəyi yeməyi mən gərək azaldım. O rəğbətsizliyə çatmaq üçün əvvəldə gərək tərk eləməyi bacarasan. Mən nə vaxt rəğbətsiz ola bilərəm? Bir neçə dənə deyə bilər, düşüncə lazımdır. Biri budur ki, bilim, başa düşüm, özümü burada müsafir hesab eləyim dünyada. Bu düşüncə insanı rəğbətsiz edir. Özünü dünyada qonaq hesab eləmək. Necə ki, elə bilsən, getmirsən bir şəhərə, orada məsələn bir həftəlik, 10 günlük qalacaqsan. O 10 günlük qaldığın evdə hər hansı bir düzəliş eləmirsən ki. Məsələn, bunu otağını düzəldək, nə bilim, orasını düzəldək, burasına rəng vuraq, onu eləyək. Niyə? Çünki sən 10 gün, olsa mən 10 gün buradayım. 10 gündən sonra çıxıb gedəcəm, bunu nəyə düzəldim? Bizə deyiblər, dünyada özünüzü belə müsafir hesab eləsəz, boşa düşürüz ki, bu dünyanın nəyini düzəldirsən, onsuz da çıxıb gedəcəksən. Bu onsuz da səndən sonrakına qalacaq, sənə qalmayacaq. Özvü müsafir bilmək, biri budur. Biri budur ki, deyiblər, dünyanın aldadıcı xasiyyətdə olmasın mən bilim. Mən başa düşüm ki, bu dünya aldadıcıdır. Bu dünya aldadandır. Dünya bir süt nədir? Dünya istifadə eləyən, yoran və buraxan xasiyyəti var. Ona görə deyiblər, vəfasızdır. Dünya istifadə eləyir, yorur. Elə ki, gördü, sən daha yoruldun, ondan sonra səni buraxır. Budur ki, vəfasızlığı var. Həm istifadə eləyir, həm yorur, yorandan da sonra sən daha ona lazım deyilsin, səni buraxacaq. Dünya neynir? Dünya xəyali məqsədlər qoyur insanın qarşısına. Xəyali.
Elə bir məqsəd ki, gedib onu satmayacaq insan. Amma 10 ilin, 15 ilin, 20 ilin sərf eləyib ona ki, gedib o olacaq. Dünya insanı məşğul eləyər. Amma heç vaxt o dünyaya sahiblənə bilməzsən. Ona görə Allah adın qoyur oyun. Allah deyir, dünya oyundur. Dünya biz necə bir yerdir? Sən burada 1000 ildə yaşasan, buna sahiblənə bilməyəcəksən. Axır əvvəl bu dünya səni yoracaq və yoran kimi də səni buraxacaq. Ona görə Allah deyir, bu oyundur. Oyun nəyə deyirlər? Oyunun həqiqəti odur ki, insanı məşğul eləyər. Biz elə bilirik ki, biz oyunu yoruruq, biz oyunu məşğul eləyirik. Amma həqiqətdə oyun bizi məşğul eləyir. Hər hansı bir nəyisə oynayırsansa, o oyun səni məşğul eləyir. Məşğul eləyir buna görə ki, səni yorsun. Sən bir şeyi oynayanda o oyunun özünü yora bilməzsən. Amma oyun səni yoracaq. Bir nəfər deyə bilər, mən bir saat futbol oynadım, futbolu yordum. Mümkün deyil ki. Amma bir saat oynayandan sonra o oyun səni yoracaq. Yorandan sonra buraxacaq. Bir başqası ilə oynamağa başlayacaq. Onu da yoracaq, bir başqası ilə oynamağa başlayacaq. O yorulmur, amma oynayanların hamısını yorur. Dünya vəfasızdır. Buna görə ki, insanı məşğul eləyər, insanı yorar, axırda da insanı atar, deyər də sən mənə lazım deyilsin. İşi budur dünyanın. Həzrəti İsa ki, dünyanı gördü, sual verdi de ona, dedi, heç səni sevən olub, heç sənə aşıq olan olub, dedi, o qədər. İnsanların çoxsu dünyanın quludur da. Dedi, bəs səni atan olub, kimsə səni sevsin, sonra səni atsın. Dedi, yox, mən onları atıram. Əvvəldə məşğul eləyirəm, istifadə eləyirəm, axırda da onları atıram. Məni atmazlar, amma mən onları atıram. Baxın, dünya insandan həm istifadə eləyir, həm insanı yorur, gətirib yararsız bir vəziyyətə salır, axırda atan da odur. Həm istifadə eləyən odur, həm yoran odur, həm də atan odur, insanı atır. Quran-ı Kərimdə Allah Peyğəmbərə dünya ziynəti barəsində danışır. Buyurur Peyğəmbər, dünya ziynətləri ki, mən onlara vermişəm, kafirlərə, müşriklərə, sən onlara gözvü dikmə. O şeylərə çox fikir vermə Peyğəmbər. Niyə? Allah o qədər lətif şeylər danışır, o qədər incə nöqtələrdir ki, insan həqiqi mənalı heyrandır bu ayələrin qabağında. Buyurur, sən bunlara gözvü dikmə Peyğəmbər, əllərindən alacaq. O verdiklərimiz ki var, olan hamısını əllərindən alacaq. Və nə qalacaq? Buyurur, o ki qalacaq Allahın rizqidir. Allahın rizqi qalacaq, ondan başqa hər şey çıxacaq əllə. Bənzədir dünya ziynətlərini bir dənə çiçəyə. Gör, Allah nə qədər lətif danışır. Deyir Peyğəmbər, o dünya ziynətləri var olan əlində. Günün nə bilim, milyonlarla pulu var. Bugün indi vəziyyəti yaxşıdır. Hamı qabağında yaltaqlanır, hamı heç kəs xətrinə dəymir. Orada oturma, burada otur. Sən Allah gəl mənim məclisimdə iştirak elə. Gəl məclisin başında otur. Sən çox hörmətlisən, sən busan, sən osan. Allah buyurur Peyğəmbər, bu bir dənə çiçəyə bənzəyir, gülə bənzəyir. Çiçək heç vaxtı təbiətin soyuğunda qalmaz. Bir balaca hava soyuyan kimi solacaq, sönəcək, bitəcək onun gözəlliyi. Baxın, rəğbətsizliyin bir məntiqi budur ki, mən bilim dünya aldadıcıdır. Həzrət Əli Əleyhissalam ki, dünyayı deyirdi ya, dünya, get Əlidən başqasını aldadı. Mən 3 dəfə sənə təlaqvi vermişəm. Yəni, sənin həqiqətini tanımışam. O bərbəzəyin mənim üçün aldadıcı deyil. Yarpağın yaşıl olmağından sevinmə. Məsələn, bir dənə yarpaqdır, baxırsan, necə cazibəli rəngi var, necə yaşıldır, necə gözəl görsənir. Allah Peyğəmbərə istəyir bunu başa salsın ki, Peyğəmbər, bu yarpaq ki, yaşıldır ya. Bunun yaşıl olmağına aldanma. Niyə? Çünki bu yaşıl yarpaq bir gün gələcək, saralacaq. Olacaq sap-sarı.
bir gün də gələcək solacaq, olacaq quru. Heç o rəngdən əsər əlamət qalmayacaq. Bir gün də gələcək, görəcəksən, tökülüb yerə hamısı. Düşüb sənin ayağının altına. Yəni bu qüdrətin ki var, pulun ki var, gözəlliyin var, sevinmə. Bunlar hamısı yarpağın yaşıl rəngidir. Bir gün gələcək, bu yarpaq saralacaq. O qüdrətin ki var, bir gün gələcək, o zəifləyəcək. O gözəlliyin ki var, bir gün gələcək, üzün qırışacaq, heç əsər əlamət qalmayacaq. O gözəlliyin bugün o yarpağın yaşıl tərəfidir. Axı bir fəsil dəyişəcək, gələcək, bu yarpaq sarı rəng olacaq. Bir fəsil də dəyişəcək, bu yarpaq quruyacaq, heç nə qalmayacaq bundan. Bu fəsillər hamısı bizim rəngimizi dəyişəcək. Bir gün gələcək, sarı tərəfi də gələcək bunun. O elədiyin ləzzətlər hamısı gedəcək. Hamısı. Heç biri qalmayacaq səndən, əməllərindən başqa. Şəhvət ləzzət gətirmişdi ki, getdin günah elədin. Maraqlı görsəndi sənin üçün, ləzzətli görsəndi sənin üçün. O şəhvət də gedəcək, o ləzzət gətirmişdi, o ləzzət özü də gedəcək. Bir dənə şey qalacaq, o elədiyin günah. O ləzzətin heç biri qalmayacaq. Heç nə qalmayacaq sənə. Sən öz əməlin girovusan. Əməlin səni girov götürüb. Onun cavabını verməsən, əməl səni buraxmayacaq. Öz qəlbivi qalıcı bir şeyə ver. O şey ki, əldən getmir, əldən çıxmır. O şey ki, əldə aradan gedəcək, qəlbivi ona vermə. İnsan gərək qəlbini elə şeyə bağlasın ki, o həmişə var. Həmişə var olan bir varlığa. Baxın, insan məsələn qəlbini bağladı pula. Əlindən çıxandan sonra necə yaşayacaqsan? Hər gün sənin üçün olacaq cəhənnəm. Niyə? Çünki qəlbivi bir şeyə bağlamısan ki, qəlbivin bağlandığı şeyi itirmisən. O yoxdur indi səndən. Dünya həmişə səndən deyil ki. Əd-dəhru yavman, yavmun lək, yavmun aləyk. Həzrət Əli Əl-Əsələm buyurur, bu dünya iki gündən ibarətdir. Bəzən sənin lehvədir, xeyrivədir. Görürsən, işlər hamısı sən istədiyin kimi gedir. Aa, nə gözəl. Dünya həmişə belə olur. Yox, bəzən də əleyhivə olacaq. Görürsən, işlər hamısı sənin əleyhivədir. Heç istədiyin kimi getmir. Dünyanın xasiyyəti belədir. Bu dünya həmişə şirin olmur. Bəzən şirin olur, bəzən acı olur. İnsan bağlanmalıdır baqi qalan şeylərə, əbədi olan şeylərə. Bilməlisən ki, bu dünyada hər şey əlindən geçsə də, sən o bağlandığından ayrılmayacaqsın. Buradakılar səndən qalmayacaq. Bir nəfər şah çox narahat imiş. Soruşdular, niyə narahatsan? Dedi ki, kaş bu şahlığım əlimdən çıxmayaydı. Oturub, kürsü şirindir, vəzifə şirindir kimlərsin saxı. Yitirmək istəmir, ürəşib həmişə əmr versin, göstəriş versin, desin ki, beləsinlər. Deyir, mən narahatam, kaş bu şahlıq əlimdən çıxmayaydı, həmişə məndən qalaydı. Yəni, müvəqqət olmayaydı da. Bir nəfər də dedi ki, əgər bu şahlıq həmişəlik olsaydı, sənə də gəlib çatmazlar. Səndən əvvəlkilərin əlində qalardı, gəlib sən şahlıq çatmazdı. Vəl axirətü xeyrun və əbqa. Allah buyurur, axirət xeyirlidir və əbqa. Baqi olan odur, əbədi olan odur. Həmişəlikdir. Hələ onun da mərtəbələri var. Ha? Peyğəmbərlə görüş var orada. İmamla görüş var orada. Allahla görüş var orada, liqaullah var. Sonra Allah məsələni bir az da qaldırır, buyurur, vəllahu xeyrun və əbqa. Əvvəldə axirət deyirdi, deyirdi, axirət xeyirlidir və baqidir. Ondan sonra məsələni bir az da qaldırır, mərifəti yuxarılı insanlar üçün. Deyir, Allah xeyirlidir və baqidir.
qiyamət gününün ən böyük əzablarından biri budur ki, insanın qəlbi bağlanacaq, amma bağlandığı şey olmayacaq. Qəlb elə şeylərə bağlanıb ki, qiyamətdə onlar yoxdur. O ki, bəzi insanlar can verəndə əzab çəkəcəklər, ona görə ki, dünyaya bağlanıb. İndi onu bağlandığı şeydən ayrılırlar, ona görə əziyyət çəkir. İnsan bağlandığı şeydən ayrılanda əziyyət çəkir də. İnsan balasından, öz övladından niyə ayrıla bilmir? Çünki bağlanıb ona. İndi bağlandığından, ananı baladan ayırsalar niyə əziyyət çəkəcək? Çünki bağlıdır balasına. Qəlbinin bağlantılarını qırmasan, həmişə qorxu içində yaşayacaqsan. Həmişə qorxur, niyə birdən əlimdən çıxar? Pulu var, qorxur, qorxur ki, birdən əlimdən çıxar. Bir vəzifəyə düzəlib, qorxur, sözünü də deyə bilmir, düzü də deyə bilmir insan. Niyə qorxur? Birdən düzü deyərəm, məni çıxardarlar buradan. Əgər Allaha bağlansan, qorxun yoxdur. Niyə? Hər nə baş verir, versin. Allah ki, əlindən çıxmayacaq. Allaha ki, heç vaxt itirməyəcəksən. Qur'an-ı Kerim ki, buyurur, Allah dostları üçün heç vaxt qorxu yoxdur. Niyə Allah dostları qorxmur? Çünki elə şeyə bağlıdılar ki, o heç vaxt onların əlindən çıxmayacaq. Neyə bilərsən Allah əlindən çıxsın axı bunun? Ən axırı ölümdür, deyir, şəhadət də mənim üçün ən böyük zirvədir. Mən şəhid olsam da ölmürəm. Yəni, Allaha bağlandığın, səni öldürsələr də ölmürsən. Əksinə, ondan çox təsir qoymağa başlayacaqsan. Allaha bağlandığına görə səni birdən öldürsələr, o sağ ikən yaşamağından çox ölməyin təsir qoyacaq. Görsən, Allaha bağlananda heç cür səni dayandırmaq olmur. Heç nəyinə saxlamaq olmur. Allaha bağlan, heç vaxt əlindən çıxmasın. Və Həzrət Əli Əleyhisselam zöhdü iki cümlə ilə məna eləyir. Bütün bu danışdığımızın hamısını Həzrət Əli iki dənə cümlədə deyir. Buyurur, o şey ki, əlindən çıxdı, narahat olmayasan ona görə. Nəsə itirdin, nəsə əlindən aldılar, çıxdı əlindən. Və o şey ki, əlvə gəldi, sevinməyəsən o şeyə görə. Zöhd yəni bu. Şad olmayasın. Nə ələ əldə iləyəndə sevinəsən, sevinmə. Və nə də itirəndə, tərk eləyəndə qəmlənəsən, qəmlənmə. İmam buyurur, bu zöhddür. Çünki sənə bir şey veriblərsə, əmanətdir veriblər. Niyə sevinirsən axı? Sevinməli bir şey yoxdur. Verəndə əmanət kimi bax, ki, bu əmanətdir. Alınanda da denən əmanət idi, əlimdən aldılar da, vəzifəm qutardı, məsuliyyətim azaldı. Əmanəti sahibinə qaytarmazlar. O şey ki, əlindən çıxdı, denən sahibinə qaytardım da, burada bir narahat olası bir şey yoxdur ki. Verəndə də onsuz əmanət eləmişdi, indi öz əmanətini götürdü. Heçində biraz məsuliyyətim azaldı. Ki, bu ruhiyyəni insan tapa bilsə, zöhd ruhiyyəsi yaranacaq. Yəni, rəğbətsiz olacaq. Nə əldə eləyəndə sevinməyəcək, rəğbəti yoxdur. Nə tərk eləyəndə narahat olmayacaq. Yenə rəğbəti yoxdur. Bütün məsələlərə vəzifə kimi baxacaq. Vermişdilərsə də vəzifədir, almışdılarsa da vəzifədir ki, aldılar. Allah bizi bu ruhiyyəni əmələ gətirməkdə bizlərə tofiq inayət eləsin inşallah. İlahi pərvərdigara, sənə ant veririk. İzzət, əzəmət və xatir sənə ant veririk. Əhl-i beytivin hürmətinə sənə ant veririk. Peyğəmbərin əxlaqına xatir. İmam Zaman əleyhissalamın zuhurun təcil elə. İlahi pərvərdigara iltiması dua istəyənlərin hacətlərini rəva elə. İlahi xəstələrimizə şəfa kəramət elə. İlahi pərvərdigara haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi bizləri elm və əməl əhlindən qərar ver. İlahi pərvərdigara, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi pərvərdigara, vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. İlahi İslamı xidmət eləyənləri müvəffəq elə.
İslamın bayrağını uca qərar ver, İslamın düşmənlərini zəlil və məhvə nabud elə, İlahi İslam'a xidmət eləmək tövfiqin bizlərə nəsib elə, İlahi bizi Həzrəti Əlinin vilayətində sabit qədəm elə, bu cümə gününü, Rəcəb ayının ki günləri gedir, İlahi bu günləri bizlər üçün mübarək qərar ver, İlahi pərvərdigara, günahlarımızın üstündən qələmi əff etsək, İlahi qəbrimizin əvvəl gecəsi Nuri vilayəti Əmir əl-Mümininlən ayrı salma, İlahi İmam Zaman əleyhissalamın zuhurun təcil elə, İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə, bizi canlıda izləyən bacılarımızın, qardaşlarımızın nə duaları, nə hacətləri varsa Allahlığın hörmətinə rəva elə, İlahi elədiyimiz dualara İmam Zaman ağanı aminçi qərar ver, və İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Və salamu aleykum və rəhmətullah.